Azərbaycanda daha bir məktəb koronavirusa görə bağlanıb. Şəki rayon Başzəzid kənd tam orta məktəbində dərslərin distant formada keçirilməsi qərarı alınıb. Buna səbəb məktəbdə müəllim və şagirdlər arasında koronavirus xəstəliyinin yayılmasıdır. Dərslər 14 gün müddətində distant formada davam etdiriləcək. Məlumata görə məktəbin direktoru və direktor müavini COVID-19 virusuna tutulub. Məktəb direktoru hazırda Bakı şəhərindəki xəstəxanalardan birində müalicə alır.